Bakı turistik şəhərdir. Bunu tez-tez eşidirik. Ölkəmizdə turistlərin axın etməsi ilə bağlı məlumatlar yayılır. Bəs belə bir vəziyyətdə şəhərin gözəlliyinə zərər verən zibil qutularıdır ki, vaxtı-vaxtında təmizlənmir. Bu haqda reportajımız var. Bakımız günü-gündən gözəlləşir, inkişaf edir. Bu inkişaf nəticəsində Bakıya turist axını da olduqca artıb. Ancaq Bakının gözəlliyinə fikir verildiyi kimi, təmizliyinə də diqqət yetirilsə, heç də pis olmaz. Bu kadrlar Bakının mərkəzi küçəsi olan Rəşid Behbudov küçəsindən çəkilib. Zibil yeşikləri dolu və küçəyə dağıdılıb. Nəzarət edən, təmizləyən də yoxdur. Mərkəzi küçələrimiz bu haldadırsa, kənar küçələrdən danışmağa belə dəyməz. Bəs görəsən, Bakının abadlığından, gözəlliyindən məhsul olan şəxslər təmizliyindən də məhsul deyillərmi? Bəlkə düşünürlər, zibillikləri gözəl hasarlarla hasarlamaq daha yaxşı variantdır. Elə bu hasarların özü də turist cəlb edir. Tarıyıblar, kənardan baxanda çox gözəl görünür. Hətta evə oxşuyur. Amma keçəndən sonra görünür ki, bura heç evdə deyil, sadəcə hasardır. Amma hasarın o bir yüzü başqa bir həyatdır və belə bir mənzərədir. Yasamalıda həyat bu formadadır. Hasarın bir yüzü başqa dünyadır, o bir yüzü isə başqa bir dünyadır. Biz də paytaxt sakinlərindən soruşduq, şəhərin təmizliyindən kim cavab verir? Şəhərin təmizliyinə kimlər cavab verir? Şəhərin təmizliyinə Bakı Şəhər İcra Hakimiyyəti cavab verir. Amma bəzi yerlər var ki, tam da o qədər yəni, təmiz deyil, yaxşı baxmırlar, nəzarət eləmirlər. Mərkəz yox, qıraq tərəflərə aiddir bu. No, pis qoxusu dolur da bütün evlərə. Yay vaxtı əsasən qapı pəncərəni açmaq biraz çətin olur. Hakimiyyəti. Razısınız? Xeyr. Deyil göründüyü kimi, məsuliyyətsiz yanaşırlar işlərinə. Park belə çirkli olmamalıdır. Siz olun, səbəbi nədir? Səbəbi dedim nə, yenə də öz fikrimdə, məsuliyyətsiz yanaşırlar. Vətəndaşlar. Təmizliyinə razısınız? Xeyr. Çünki göz qabağındadır da, hər tərəf siqaret kötüyləri ilə doludur. Mənim fikrimcə, ilk yəni, icra hakimiyyəti ilə vətəndaşlar özü eyni payda yəni, cavab deyirlər. Vətəndaşlar yəni, mümkün olduğu qədər çirkləndirməməlidirlər ki, icra hakimiyyəti də bunları təmizləməkdə yəni, çətinlik çəkməsin. Ya mən özüm özlüyümdə belə şəhərin təmizliyindən də razıyam. Yəni çünki özüm yəni çirkləndirmirəm, yəni ətrafımdakılar da çirkləndirmir. Şəhərin təmizliyinə əsas vətəndaşlar. Şəhərin təmizliyinə cavab deyəndə, yəni ümumi götürəndə sakinlər cavab deyildi. Ondan sonra hansısa adiyyəti qurumlar ola bilər. Əgər biz vətəndaşlar yaşadığımız yeri, şəhəri öz doğma vətənimizi təmiz saxlamırsa, bundan kimdənsə gözləməli deyilik də, yəni ki. Şəhərin təmizliyinə əlbəttə ki, özümüz cavab deyil. Çünki buna dövlət heç bir şey eləyə bilməz. Çünki biz əgər yolla gediriksə, biz zibil qabını qoyub yerə başqa bir əşya əlimizdə olan çirkləşən yerə atırıqsa, deməli, günah bizdədir, dövlətimizdə deyil. Şəhərin təmizliyinə əsasən icra hakimiyyəti cavab deyil. Onda ki, çox yəni ki, düzgün yanaşmırlar. Yəni, belə də ki, mənə də tam qan eləmir şəhərin təmizliyi. Yəni ki, bunu insanlar deyən ki, baxmalıdır, öz deyən ki, hər kəs qaydanı riayət etməlidirlər. İcra hakimiyyəti. Zibil qabları var? Yox, zibil qabı gedirik 5-10 dəqiqə yaxına çünc atırıq zibilləri. Nəyə görə? Zibil qabı yoxdur məhlədə.